Salam dostlar, hər vaxtınız xeyir olsun və yeni layihəmiz bugündən etibarən başlayır və bugündən etibarən biz sizinlə birlikdə ingilis dilini öyrənməyə çalışacağıq və mən öz bütün təcrübələrimi, öyrəndiyim metodikanı və istifadə etdiyim materialları hamısını, necə deyərlər, nöqtə vergülünə qədər sizinlə paylaşacağım və layihəmizin adı hər kəs üçün əlçatan ingilis dilidir. Kısa bir giriş eləyək, sonra isə birinci dərsimizə keçid eləyəcəyim. Herkes üçün ingilis dili nə deməkdir? Yəni o deməkdir ki, mən ingilis dilini sizlərin hər biriniz üçün əlçatan etmək istəyirəm və müəyyən bir səviyyəyə qədər ingilis dilini özünüzün öyrənə biləcəyini sizlərə göstərmək və buna sizi inandırmaq istəyirəm ki, bu həqiqətən də mümkündür və siz sadəcə bu göstərəcəyim dərslər ilə öz ingilis dilinizi müəyyən bir səviyyəyə qədər inkişaf etdirə bilərsiniz və bundan sonra artıq ingilis dilini özünüz sərbəst bir şəkildə inkişaf etdirə bilərsiniz. Sözlərimə Nelson Mandela'nın bu ifadəsi ilə, bu cümləsi ilə başlamaq istəyirəm. It always seems impossible until it's done. It always seems impossible until it's done. Bu nə deməkdir? Yəni ki, bu, yaxud da hər hansı bir şey bitənə qədər necə görünür? Bitənə qədər mümkünsüz, imkansız görünür, qeyri-mümkün görünür. Yəni istənilən bir şeyə başlayanda insanda təbii ki şübhə olur, başlamaq istəmir, çətinlikləri qabaqcadan görürmüş kimi ona gəlir və artıq buna başlamaq istəmir. Amma bizdə də olan bir ifadə kimi çətini başlamaqdır, daha sonra siz artıq gəlir. Ona görə də bugündən etibarən sizinlə bu dili öyrənməyə və bu dildə bəsit strukturları kavramağa çalışacağız ki dilimizi yavaş yavaş dilimiz açılsın ve bunu bu prosesi avtomatikleştirerek. Okay, step by step English yani adım adım öğreneceğiz. Hiç yana tələsmirik. Yavaş yavaş bu dilden həzz alarak bunu öğrenmeye çalışacağız. Ve bu sayfada hem YouTube sayfasında hem de çalışacağım Instagram sayfasında bu dersleri paylaşım bir ki sizler için bu əlçatan olsun ve bunları bir playlist şeklinde seriyalı dersler şeklinde paylaşım ve tabii ki başlangıcı noktamız beginner seviyesidir ve her seviye üzere 50 ders nəzərdə tuturam keçməyi ve hemen o yazdığım dersleri bir video şeklinde sizinle paylaşacağım. Bugün artık o derslerin ne formatta olacağını siz görmüş olacaksınız. Ve derslerin dakikaları az olmayacak. Kısa 5 dakika, 3 dakika, xeyir, belə olmayacak. Çünkü bizim məqsədimiz həqiqətən də öyrənməkdir. Ve her derste size nəzəriyyə ilə beraber praktikada vereceğim. Yani birlikte cümlə quracağıq. Formulalar vereceğim ki, hansı formulalar dilde daha çok istifadə olunur, qəribi ifadeler ve bunların hamısını 5-10 dakika içerisinde eləmək qeyri mümkün. Ve biz həqiqətən də bu işe başlamışıqsa buna yaxşı bir vaxt ayırmaq lazımdır. Ona göre de esas məqsədimiz maksimum yaxşı bir şekilde öyrənmək ve öyrənməklə beraber praktika etməkdir. Ona göre de her seviye üzere beginner, elementary, pre-intermediate, intermediate, upper intermediate ve advanced seviyesi üzere her seviye üzere 50 ders nəzər tuturam. Ne vaxt bütün bunların hamısını bitireceğimiz tabii ki sual altında da tam dəqiq bir şey deyə bilmərəm. Ama yavaş yavaş her hafta beginner'dan başlayarak dersleri koyacağım ve bir seviye bittikten sonra sadece diğer seviyeye geçileceğim. Yani ki bir gün beginner, bir gün elementary böyle bir şey hele ki buna imkan yoktu. Ona göre de sadece ve sadece səviyyələr üzrə dərslər keçirəcəm və əsas məqsədim də bu dilə təzə başlayanları bu dilə alışdırmaqdır. Bəli, hər səviyyə üzrə 50 ders olacaq və dərslərimizin necə olacağını da sizlərə göstərəcəm. Məqsədimiz dediyim kimi yenə də ingilis dilini hər kəs üçün əlçatan etmək. Yəni evinizdə oturub rahat bir şəkildə bu dərsləri izləyib müəyyən biliklər əldə edə bilərsiniz. İngilis dilinə olan yanaşmanızı dəyişmək. Yəni ingilis dilini artıq bir dərs olaraq yox, yəni artıq həyatınızın bir hissəsi kimi baxmaq lazımdır. Çünki həqiqətən də ingilis dilinin bizlərə nələr qazandıracağını fikirləşsək, bu dildən möhkəm bir şəkildə yapışarıq və demək olar ki, hər gün ən az 2-3 saatımızı buna ayırarıq. Və bu dilin həqiqətən də öyrənilə-bilir olduğunu sizlərə göstərmək və həqiqətən də nəinki bu dil, dünyanın istənilən bir dili öyrənilə bilirdi və insan özü bu dili öyrənmək qabiliyyətinə malikdir.
Ve yavaş yavaş keçi dil yay birinci dersimize ve derslerimizin strukturuna yine de her birinizi görmeden memnunum. İnşallah bu derslerin size faydalı olacağını düşünürüm. Bir de dersimize keçmemişten qabaq onu qeyd edim ki, birinci dersi keçmemişten qabaq onu qeyd edim ki, mən bu sahədə yeniyəm və ilk dəfə olaraq sizinlə dərslər paylaşmağa başlayacağım. İstər YouTube olsun, istər Instagram'da olsun bu tipli işler. Hələ ki bir neçə dəfə görməyə cəhd etmişəm, amma tam olaraq ciddi bir şəkildə layihə olaraq buna hal-hazırda start verirəm və hər hansı bir çatışmamazlıqlar görürsünüzsə, mənim səsimdə, ekran görüntüsündə bunu bildirməyinizi xahiş edirəm ki, gələcək dərslərdə bunları aradan qaldırım. Bir daha hər birinizə uğurlar və artıq dərsimizə keçid edə bilərik. Okey, beginner səviyyəsində birinci dərsimiz. Dersimizin strukturu necə olacaq? Bu haqda əvvəlcə məlumat vereyim. Gördüyünüz kimi ekranda birinci bölümdə find the correct sentences. Yəni düzgün, correct sentences, düzgün cümlələri tapacağıq. Burada 10 dənə cümlə olacaq. 10 ədəd sizinlə cümlə paylaşacağım. Bu 10 cümlənin tək nömrəli, yəni gördüyünüz ki burada 1, 3, 5, 7, 9 nömrəli olan cümlələri mən tapacağım hansı düzdür, hansı səhvdir. Digərlərini isə sizə buraxıram və siz bunu rəy qismində paylaşarsınız. Hansı cavab səhvdir və niyə səhvdir, zəhmət olmasa onu qeyd edərsiniz. Təbii ki, bilmirsinizsə qeyd etməyinizə ehtiyac yoxdur, məcbur deyilsiniz. Sadəcə olaraq fikrinizi bildirə bilərsiniz. Bu hətta dərsdən qabaq sizin için bir warm-up, yəni ki bir qızışma kimi də ola bilər. Yəni ki, nəyi bilirik, nəyi bilmirik, buna diqqət edək. İkinci qismdə theory and practice. Theory and practice, yəni ki, nəzəriyyə və praktika. Nəzəriyyə sizə verəcəm, formulalar, bəzi strukturlar və onlarla cümlələr quracağıq. Və təbii ki, sonuncu hissədə test olacaq. Və burada bu iki hissə arasında da nəzəriyyədən sonra bir şey de fikirləşirəm. O da biz praktik edəcəyik. Onu da buraya yazıram. Yəni, let's practice. Let's practice. Yəni ki, praktik edəcəyik. Bu praktika necə olacaq? Cümlələr yazacağıq. Və bu cümlələr də həmin bu keçdiyimiz nəzəriyyəyə əsaslanan cümlələr olacaq. Bəzən yeni cümlələr də olacaq. Onları çox xahiş edirəm. Bir dəftər tutaq və yazaq ki, lesson 1, beginner və bugündən etibarən başlayaq ingilis dilini birlikdə öyrənməyə. Və maksimum çalışaq ki, bütün dərsləri izləyək və bu dərsi hətta təkrar izləyində həm mən sizə məsləhət görürəm. Yəni, indi, misal üçün, mən bunların hamısını YouTube-da paylaşacağım və təkrarən bunu izləməyə şansınız var. Və yavaş-yavaş başlayaq və sonunda test də verəcəm təbii ki və test də yenə də bütün bu keçdiyimiz dərslərə əsaslanacaq. Testi də mən sizin üçün biraz pauza verərək eləyəcəm. Sonra da siz özünüz də bunlara baxa bilərsiniz. Hətta testi də bölə bilərik. Tək sayılar mənim, cüt sayılar isə sizin. Onu da eləyərik. Başlayaq yavaş-yavaş. Çalışacağım ekranda iki sualın ikisini də birlikdə görək. Dediyim kimi, bunun birincisi mənim, ikincisi də sizindir. Hansı səhvdir? Onu qeyd edin və düz olan variantını yanında yazacağım. Və digərlərini isə yavaş-yavaş dərsdə başa salacağım. Niyə bu düzdür, niyə bu səhvdir? Artıq keçdiyimiz dərslərdən bu sizlərə məlum olacaq. Okey. Artıq başlaya bilərik. Və sadəcə bir şey qeyd edeyim ki, bu ilk dərsimiz olduğu üçün mən bu qədər digər informasiyalar verdim. Amma digər bütün dərslərimizdə birbaşa dərsə başlayacağım və artıq bunları birlikdə eləyəcəyim. Və başlayaq. Find the correct sentences. Find the correct sentences. Düzgün cümlələri tapın. Birinci tapşırığımız Me like English, I like this practice, and I really like English. So which one is incorrect? Incorrect. Dikkat edin, incorrect. Incorrect ne demeydi? Burada yazıram sizler için. Correct olur. Düzgün. Incorrect ise incorrect, yanlış. Yani self. Correct. Incorrect. I like this practice. It's right. Bu doğrudur. And I really like English. Bu da doğrudur. Self cevabımız budur. Me like English. Bu yanlıştı. Ve sizden bunun niye yanlış olduğunu cevap rey isminde yazmanızı xahiş edirəm. Me like English. Bu yanlıştı.
Ve bunun cevabını sizden rəy qismində gözlərim ve düzgün variantını sizden gözlərim. İkincisinden yana qeyd etdim ki, bunu siz eləyəcəksiniz. Keçirik 3-4-ə. So, I often go there. I sometimes go there. We often go there. So, which one is incorrect? So, hansı səhvdir? Diqqət eləyək. Və səhv cavabı sizə deyirəm. We often go to there. We often go to there. Bu yanlış cavabdır. Niyə yanlışdır? Bunu qeyd edeyim burada. Bizim ingilis dilində qəlib ifadələrimiz var. Bunlar, misal üçün, biz sadəcə öyrənməyək ki, go getmək deməkdir və bunun sadəcə bir fail var. Bizə misal üçün, məktəbdə necə öyrənirlər? To go, getmək və bitdi. Amma gəlin biz bunları ifadələr, expressionslar şəklində, expression ifadə deməkdir, expression. Yaxud da qəlib ifadələr, yəni hazır formulalar şəklində öyrənək və bizim expressionlarımız hansılar? Misal üçün, oraya getmək, go there, oraya getmək, go there, bura getmək, go here. Məsələn, misal üçün. Və bunların arasında to istifadə olunmur. Amma digər bəzi strukturlar var ki, onlara da to istifadə olunur. Və biz bunları bu şəkildə əzbərləməyə, öyrənməyə çalışaq. Go there, go here. Təkcə getmək yox, ora getmək, bura getmək. Hətta bir dənə də əlavə edeyim sizin üçün bonus olaraq. Evə getmək, misal üçün, go home. Buna diqqət eləyək. Dördüncü yenə sizin. Keçək 5-6. I also like it. I think so also. I also want it. So which one is incorrect? So this one is incorrect. This one. Beşinci yanlış. Ortadaki yanlıştı. Ben niye yanlıştı? Bunun cevabını sizden gözləyirəm. Ve düzgün cevabı da sizden gözləyirəm. Olmasa derslerimizdə bunu öyrənəcəyik yavaş yavaş. Altıncı. Bu sizdiydi, ona görə də burada biraz dururam. Hətta biraz bunu qaldırım yuxarı. Altını tam olaraq görün. Və təzədən keçirəm 7-yə. 7-yə keçək. So, I often travel. I travel every month. I travel in every year. I travel every month. I often travel. I travel in every year. Təbii ki, hansı yanlışdır? Bu sonuncu yanlışdır. I travel in every year. Belə bir istifadə, yəni şəxs əvəzliyindən sonra ing gəlməyi ingilis dilində təsadüf olunmur. Bu yanlışdır. I travel in every year. Okay. Və bütün bunların niyə belə olduğunu dərslərimizdə görəcəyik. Okay. 8-i yenə sizə buraxıram. Və sonuncuya baxaq. 9-10. 8-ə bir qədər diqqət eləyək. Və 9-10. Dediyim kimi, siz səhv cavabları və niyə səhvdir? Onu qeyd edə bilərsiniz və yanında düzgün cavabı da qeyd edə bilərsiniz. Okay. 9 və 10-cu. They think so. They think so. We think about it. We think about it. We think about it. And we so think. We so think. So, we so think. Bunlardan hansı yanlışdır? Which one is incorrect? Which one is incorrect? So, the incorrect one is the last one. We so think. Bu yanlışdır. Niyə yanlışdır və düzgün cavabı sizdən gözləyəcəm? Təbii ki, dərsimizi izlədikdən sonra. 10-cunu da artıq gördünüz və artıq dərsimizə keçid eləyə bilərik. Dərsimizin nəzəri hissəsinə keçid eləyə bilərik. Okay. Theory and practice. Bugün öyrənəcəyimiz mövzu ümumiyyətlə ingilis dilində ən əsas və hətta üzərində mən deyərdim çox dayanılması gərəkən bir mövzulardan biri present simple tense. Yəni ki, indiki zaman, indiki sadə zaman, indiki geniş zaman, statement isə təsdiq demək. Statement. Present simple tense, statement. Və bəsiz şeylərə diqqət eləyək. İngilis dilində sadə bir cümlə qurmaq üçün bizə iki struktur lazımdır. Yəni iki bir şey lazımdır ki, biz normal bir cümlə quraq. Bu subject, yəni cümlənin şəxsi və yaxud da buna mübtədası və verb, yəni xəbər, fail. Subject plus verb. Bunların ikisi birləşəndə artıq ingilis dilində sadə bir cümlə qurmuş oluruq və bu artıq bir cümlədir. Yəni fikri dolğun şəkildə ifadə edən bir strukturdur. Və quracağımız cümlələr
buna esaslanacak. Bu vereceğimiz bu nezariye esaslanacak. Yani I, we, you, they. Yani men, I, we, biz, you, sen veyahut da siz. Ve they, onlar plus verb. Verb ise fiil. Yani gördüğümüz gibi şahsa vezneleri ve plus fiil. Artık sade bir cümle kuruldu. İndi ise cümlelerimizi kuralım yavaş yavaş. Ben sizlere cümleleri Azerbaycan dilinde seslendireceğim ve onları İngiliz diline tercüme edeceğim. Birinci cümlemiz. Mən başa düşürəm. Mən başa düşürəm. So, mən, yəni I, başa düşmək. Understand. I understand. I understand. Mən başa düşürəm. Okay. Mən səni başa düşürəm. Mən səni başa düşürəm. Mən başa düşürəm. I understand. I understand. I understand səni. You. I understand you. I understand you. So next one. Onlar bu ülkede yaşayırlar. Onlar bu ülkede yaşayırlar. Onlar yaşayırlar. They live. They live. They live bu ülkede. In this country. They live in this country. They live in this country. Bu ülkede gördüğünüz gibi ifade. In this country. In this country. Yadda saxlayabilirim. Sadece bu yok, ülke yok. Hamısını birlikte ifade şekli. In this country. Mən hər il səyahət edirəm. Mən hər il səyahət edirəm. Mən səyahət edirəm. I travel. I travel. Hər il. Every year. I travel every year. I travel every year. Gördüğünüz gibi İngilizce'de birbaşa şəxs gəlir cümlənin. Şəxsə vəzliyi gəlir, yəni cümlənin mübtədası və ondan sonra feil və daha sonra isə onun ardınca digər strukturlar gəlir. Okey, birinci nəzərimizə uyğun cümlələrimizi qurduq. Digər strukturumuz I, we, you, they, yəni mən, biz, siz və yaxud da sən, onlar, plus also, also plus verb və plus ondan sonra gələn digər sözlər. Okey, also burada nə mənanı verir? Təbii ki, bunu yuxarıdakı find the correct sentences bölümündə də gördük. Orada also var. Also da bizim dildə da nə əvəz edir? Misal üçün, mən də belə düşünürəm. Mən də belə düşünürəm. Gördüyünüz ki, bu hara gəlir? Feillə şəxs əvəzlənin arasında. Mən də I also düşünürəm. Think. I also think belə so. I also think so. I also think so. Artıq bundan sonra siz yuxarıdakı qismdə səhv cümlələri rahatlıqla tapacaqsınız. I also think so. I also think so. So, mən də eyni şeyi edirəm. Mən də eyni şeyi edirəm. Mən də the same. I also edirəm etmək do. I also do. I also do. Eyni şeyi dikkat edin ikisinde eyni şey the same thing. The same thing. Mən də eyni şeyi edirəm. I also do the same thing. I also do the same thing. Okay. Digər bir cümləmiz. Mən də bunu bəyənirəm. Mən də bunu bəyənirəm. Okay, mən də I also bəyənmək like bunu it. I also like it. I also like it. I also like it. Müasir ingilis dilində digər bir cümləni verim. Mən də bunu bəyənirəm. I also like it yerinə misal üçün like that. I also like that istifadə oluna bilər. Misal üçün, I also like this de istifadə oluna bilər. Ama I also like it de bu qrammatik cəhətdən düzgün bir ifadədir və bunu rahatlıqla istifadə edə bilərsiniz. I also like that. I also like this istifadə oluna bilər. Ama bunu istifadə etməyinizi məsləhət görürəm. Ama bəzi ifadələr olacaq da orada deyəcəm ki, bəli, burada that daha yaxşı və cool səslənir. Okey, ona görə də buna diqqət eləyək. Hələlik bu qismi silirəm, başınızı qarışdırmasın. So, I also like it. Mən də bunu bəyənirəm. Okey. Bəli, yuxarıda qeyd etdiyim kimi, bəzi, you should know these expressions. Hətta burada yanlış yazmışam. You should know these expressions. Bu ifadələri siz bilməlisiniz. You should know these expressions. You should know these expressions. Yəni, bu ifadələri bilməlisiniz. Hansılardır? Speak English, yəni ingilisində danışmaq, işə getmək, go to work,
Ve mektebe gitmek. Go to school. Go to school. Okey. Şimdi cümlelerimizi yazalım. Mən ingilisində danışıram. Mən ingilisində danışıram. Okey. Mən danışıram. I speak English. I speak English. Mən ingilisində danışıram. I speak English. Okey. Next one. Mən işe gedirəm. Mən işe gedirəm. I go to work. Mən işe gedirəm. I go to work. Yəni də bir şey qeyd edeyim. Ola bilsin bəzilərimiz ingilis dilində bəzi zamanlara tanışsınız. İndiki davam edici zaman var. Burada istifadə elədiyimiz cümlələr hamısı birbaşa present simple. Yəni sadə indiki zamana aiddir. Başqa şeyləri ağlımıza gətirməyək. Ümumiyyə, mən işe gedirəm. Bu demək ki, yəni mən düzenli olarak, müntəzəm olarak işe gedirəm. Ona göre de I go to work. Yani benim her gün gidebileceğim iş var. Ona göre de bu da mən işe gedirəm. I go to work. Ve tabii ki bazı zaman buna ingilis dilinde deyirlər. Tense markers. Burada qeyd edirəm. Tense markers. Yani bunların zaman markerleri, tense markers. Bunlar bu ifadeleri istifadə edəndə artık bunun birbaşa bu ifadənin hansı zamanı təmsil etdiyini görürük. Bunlardan bir daha hal-hazırda yazacağımız cümlədə mən hər gün məktəbə gedirəm. Mən hər gün məktəbə gedirəm misal üçün. Təbii ki, I go to school. Mən gedirəm mən məktəbə. I go to school. Hər gün, indi həmin ifadəni əlavə edək, özümüz yazaq. Mən gedirəm məktəbə. Diqqət eləyək. Hər gün every day. I go to school every day. Məsəl üçün, mən hər gün işə gedirəm. Yazaq, mən hər gün işə gedirəm. Mən gedirəm, I go işə. I go to work hər gün every day. I go to work every day. Okay? I speak English. I go to work every day. I go to school every day. Okay? Diğer bir ifadəmiz I, V, U, B plus like and plus ondan sonra gələcək ifadələr. I, V, U, D, yəni dediyimiz kimi mən, biz, siz və yaxud da sən, onlar plus like. Like nə deməkdir? Bəyənirəm. İngilis dilində çox istifadə olunur, ona görə də bunu bir struktura vermişik. Mən bu dili bəyənirəm. Mən bəyənirəm. I like bu dili, this language. I like this language. Okey, mən ingilis dilini bəyənirəm. Diqqət eləyək, mən ingilis dilini bəyənirəm. Mən bəyənirəm. I like ingilis dilini. English. I like English. Və gördüyümüz kimi, ingilis dili deyəndə burada English language istifadə etmək ehtiyacı yoxdur. I like English. Yəni, mən ingilis dilini bəyənirəm. I like English. Okey, və bu da bizim nəzəri qismimiz. Buna diqqət edərsiniz. Strukturları yazın, örnek cümleleri yazın. Şimdi ise biz sizinle birlikte praktik etmeye başlayırıq ve bir cümleler yazacağız. Ve bu cümleleri yine de ben Azerbaycan dilinde seslendireceğim. Ve bunları İngiliz dilinde yazacağız. Ve təxminən her derste 50'ye yakın cümle yazdırmağı sizlere birlikte planlaştırıram. Ona göre de derslerimizin böyle küçük, az dəqiqəli, az vaxtlı dersler olmayacak. Ve bunu səbirlə dinlemenizi tövsiye edirəm. Okey. Mən ingilis dilini bəyənirəm. Dediyimiz kimi təkrar cümlələr olacaq. Bu sizin xeyrinədir. Mən ingilis dilini bəyənirəm. Mən bəyənirəm. I like ingilis dilini English. I like English. I like English. Və çalışın mənim tələffüz etdiyim kimi mənimlə paralel tələffüz etməyə çalışın. I like English. I like English. Mən ingilis dilini öyrənirəm. Mən ingilis dilini öyrənirəm. Mən öyrənirəm. I learn öyrənmək. I learn ingilis dilini. I learn English. I learn English. I learn English. I learn English. Mən bunu görürəm. Mən bunu görürəm. Mən görürəm. I see görmək. I see bunu. I see it. I see it. Və yaxud da sizə qeyd edim. I see that. I see that. İstifadə edə bilərsiniz. I see it. I see that. I see that. Eyni zamanda yaddan çıxarmayaq. İngilis dilində bu məsələni qeyd etmək istəyirəm. I see fiili, yəni I see, mən görürəmdən əlavə, digər bir anlamı da var. I understand.
see beraber I understand. Yani ben başa düşürüm ve cümle içerisinde hatta daha çok filmlerde bunu görebilirsiniz. Misal için I see, I see, I see çok diyebilirsiniz bunu. Ve bu demek ki ben başa düşürüm. Bari. I see, I see what you mean. I see what you mean, for example. I see what you mean. I see what you mean. Yani ne demek istediğini, neyi nezarda tuttuğunu başa düşürüm. I see what you mean. I see what you mean. So next one. Biz bu ülkede yaşayırız. Biz bu ülkede yaşayırız. Biz yaşayırız. We live bu ülkede in this country. We live in this country. We live in this country. We live in this country. Okay. Ben seni başa düşürem. Yukarıda yazmıştık. Ben seni başa düşürem. Ben başa düşürem. I understand. I understand you. I understand you. Ben seni başa düşürem. I understand you. İndi ise diye ki ben seni çok yaxşı başa düşürem. Ben seni çok yaxşı başa düşürem. So, I understand you. Ben seni başa düşürem. Çok yaxşı. Very, very. Burada good istifadə etməyəcəyik. Çox uzun ağlına good gələ bilər, amma burada good istifadə etməyəcəyik. Zərf olaraq istifadə edəcəyik. I understand you very well. Very well. İngilisində well zərfdir, good isə sifətdir. Ona görə də sifət, zərf birbaşa həmin bu və feilə aid olduğu üçün, bu understand-a aid olduğu üçün biz deyirik ki, I understand you very well. I understand you very well. Okay, next one. Mən bilirəm. Mən bilirəm. I know. I know. Dikkat edin. I know. I know. Baxmayaraq ki K hərfi var. Ondan sonra da N hərfi var. Biz burada know. I know. Okay. Dikkat edin. Buna bənzəri sözümüz var. Təbii ki var. Misal üçün bıçaq sözü. Biz bunu knife yox. Knife. Knife. Knife oxuyur. Okay. I know. Buna dikkat edin. Daha sonra. Mən ingilis dilində ve ispan dilində danışıram. Mən ingilis və ispan dilində danışıram. So, mən danışıram. I speak ingilis dilində, English və ispan dilində and Spanish. I speak English and Spanish. Mən Azərbaycanda yaşayıram. Mən yaşayıram. I live Azərbaycanda in I live in Azerbaycan. I live in Azerbaycan. I live in Azerbaycan. Okay. Sayaq da mən Türkiye'de yaşayıram. Nə istifadə edə bilərsiz? I live in Turkey. Okay. Next one. Mən bunu başa düşürəm. Mən bunu başa düşürəm. Mən başa düşürəm. I understand bunu. Tabii ki it. I understand it. Mən bunu başa düşürəm. Və yaxud da understand that da istifadə edə bilərsiniz. I understand that. I understand it. Okay, next one. Mən səni başa düşürəm. Təbii ki, onu yazmışdıq. Onun yerine deyək ki, misal, biz səni başa düşürük. Biz səni başa düşürük. Biz başa düşürük. Understand. We understand you. We understand you. We understand you. Mən New York'ta yaşayıram. Mən New York'ta yaşayıram. Mən yaşayıram. I live New York'ta in New York. I live in New York. I live in New York. Okay? Dikkat edin. I live in New York. Daha sonra mən ingilis dilini online öyrənirəm. Mən ingilis dilini online öyrənirəm. Mən öyrənirəm. I learn English online. I learn English online. Learn English. İfadəmiz ingilis dili öyrənmək. Learn English. I learn English online. I learn English online. Okay, next one. Mən bunu çox yaxşı bilirəm. Mən bunu çox yaxşı bilirəm. Mən bilirəm. I know bunu. I know it. Well, I know that. Çox yaxşı. Very well. I know it very well. I know it very well. I know it very well. Okay? I know it very well. Daha sonra mən ingilisində danışıram. Mən ingilisində danışıram. So, mən danışıram. I speak ingilis dilində English. I speak English. Diğer bir cümləmiz
Mən oxuyuram və işləyirəm. Mən oxuyuram, yəni təhsil alıram və işləyirəm. Mən oxuyuram. I study və işləyirəm. And work. I study and work. I study and work. Mən oxuyuram. Sadəcə mən oxuyuram. I study. I study. Mən oxuyuram. I study. Dediyimiz kimi. Şəxs əvəzliyi və feil. Normal bir cümlədir. I study. Okay. Mən bu videonu bəyənirəm. Və yaxud da bu videodan xoşum gəlir. Mənim bu videodan xoşum gəlir. So, mən bəyənirəm. Mənim xoşum gəlir. I like bu videonu. This video. I like this video. I like this video. I like this video. Okay. Daha sonra. Mən bu proqramı bəyənirəm. Mən bu proqramı bəyənirəm. Mən bəyənirəm. I like bu proqramı. This program. I like this program. I like this program. I like this program. Okay. So next one. Mən səni görürəm. Mən səni görürəm. Mən görürəm. I see səni you. I see you. I see you. Okay. Mən sənin nə dediyini başa düşürəm. Amma gəlin see istifadə edək. Mən sənin nə dediyini başa düşürəm. So I see sənin nə dediyini what you say. I see what you say. I see what you say. I see what you say. Və təbii ki, bunu indiki davam edici zamanda yazanda daha yaxşı səslənir. I see what you are. Yəni, what you are saying. I see what you are saying. Yəni, sənin hal-hazır nə dediyini başa düşürəm. I see what you are saying. Və yaxud, I understand what you say. I understand what you are saying. Eyni istifadə edə bilərsiniz. Okay. Daha sonra diğer bir ifadəmizə keçək. Sən mənə kömək edirsən. Sən mənə kömək edirsən. Sən kömək edirsən. You help mənə. Me. You help me. You help me. Okay. Mən başa düşürəm. I understand. So, mən başa düşürəm. I understand. Okay. Mən işləyirəm və oxuyuram. Mən işləyirəm və oxuyuram. Mən işləyirəm. I work və oxuyuram. And study. I work and study. Mən nəticəmi görürəm. So, mən görürəm. I see nəticəmi. My result. Mən inkişafımı görürəm. Mən inkişafımı və yaxud da progresimi görürəm. Diqqət edək. I see inkişafımı mütləq və mütləq kimin inkişafı olduğunu ingilis dilində qeyd eləməli. Yəni ki, mənsubiyyət bildirən əvəzliyi mütləq və mütləq qeyd eləməli. Yəni ki, my. I see my progress. Progress sözü Azərbaycanda tərəqqi kimi tərəfi sonlar. Amma hər hansı bir şeyi dil öyrənəndə etdiyiniz o tərəqqi, yəni progress, inkişaf buna deyə bilərsiniz. I see my progress. Məsələn, ingilis dilində olan inkişafımı görürəm. I see, mən görürəm inkişafımı, tərəqqimi. My progress ingilis dilində in English. I see my progress in English. Okay, mən bu dərsi başa düşürəm. Mən başa düşürəm. I understand bu dərsi this lesson. I understand this lesson. Mən bu nəticələri görürəm. Mən görürəm. I see bu nəticələri diqqət eləyək. Bu nəticələr these results. I see these results. İngilis dilində işarət əvəzliləri var. Bu, this təkdə və that o da təkdə. Bu o, this, that. Bunlar təkdə. Və bir də eyni zamanda bunların cəmdə olanları var. Və burada gördüyümüz kimi, bizim dildə bu nəticələr, bu insanlar deyə bilər, amma ingilis dilində bunun özü də dəyişir. Ona görə də this olur. This, diqqət eləyək, axırda z deyir. This yox. This, burada da hətta misal üçün this yox. This
process, this lesson. Okay? Daha çok z sesini çıkarmamız düzgündür. Ve onlar, yani bunlar, yani bu dersler dediğimiz cemde olan da these, o dersler değil mi? Those. These, those. Burada da the, those. These, those. Ve buna mutlak ve mutlak dikkat edin. So, this, that, these, those. This, that, that, these, those. Okay? Buna mutlak ve mutlak dikkat edin. 30. cümlemiz. Ben bunu isteyirəm. Ben isteyirəm. I want. I want bunu. I want it. I want it. I want it. I want. Ben bunu bilirəm. Ben bilirəm. I know. I know. I know bunu. I know it. I know it. I know it. Ben bu şəhəri bəyənirəm. Ben bu şəhərdən xoşum gəlir. Mənim bu şəhərdən xoşum gəlir. Mənim xoşum gəlir. I like. I like bu şəhərdən this city. I like this city. Yəni ingilis dilində biz sadəcə I like this city. Mən bunu bəyənirəm və yaxud mənim bu şəhərdən xoşum gəlir. Eyni ifadə. I like this city. Mən işləyirəm. I work. I work. Yəni ümumi olaraq mən işləyirəm. İşim var yəni. I work. Okay. Keçək digər cümlələrimizə. Mən bəzən bunun haqqında düşünürəm. Mən bəzən bunun haqqında düşünürəm. Mən bəzən I sometimes I sometimes bunun haqqında düşünürəm. Düşünürəm. Think. I sometimes think bunun haqqında about it. I sometimes think about it. I sometimes think about it. Bura gəlmişkən diqqət edin. Bizim ingilisində tezliyi zərflərimiz var. Bunlar misal üçün sometimes, bəzən, usually, adətən, tez-tez, often, often. Okay? Belə bir ifadələr. Bunlar hər zaman cümlədə diqqət edək. Burada görürük şəxs əvəzliyi, yəni mübtada və feil. Xəbərin arasında istifadə olunur çox vaxt. Amma təbii ki, bəzi istisnalar olacaq, onları qeyd edə bilərəm. Onlardan biri də tam olaraq sometimes-ın özünə aiddir. O, həm cümlənin əvvəlində gələ bilər. Misal üçün, sometimes I think about it or I think about it sometimes. Həm də cümlənin sonunda gələ bilər, həm də burada ortada gələ bilər. Digərləri isə daha çox, daha çox. Yenə də demirəm ki, hər zaman daha çox burada istifadə olunur. I usually think about it. I often think about it. Mütləq və mütləq buna diqqət edək. Mən musiqini bəyənirəm. Mən bəyənirəm. I like musiqini. I like music. I like music. I like music. Okay. Mən bu oyunu oynayıram. Mən bu oyunu oynayıram. Mən oynayıram. I play. I play. Bu oyunu this game. I play this game. I play this game. Okay. I play this game. Diğer bir cümləmiz. Mən bu şeyləri bəyənirəm. Mən bu şeyləri bəyənirəm. Mən bəyənirəm. I like. I like. Bu şeylər. Təbii gördüyünüz kimi, təbii ki, cəmdədir. Ona görə də bunu da biz cəmdə. I like this. I like this. Şey, think. Və cəmdə things. I like these things. I like these things. I like these things. Okay, mən ora gedirəm. Mən ora gedirəm. I go. I go there. I go there. I go there. Okay? I go there. Daha sonra diğer bir cümlemiz. Mən belə düşünürəm. Mən düşünürəm. I think. I think belə. I think so. I think so. I think so. Daha sonra mən adətən belə bir cümlə quraq. Mən adətən bunu oradan alıram. Mən adətən bunu oradan alıram və yaxud adətən bunu orada alıram. İngilis dilində oradan daha çox istifadə olunur. Mən adətən, yəni I usually almaq, buy onu ya da bunu alıram. I usually buy it. I usually buy it. Orada və yaxud oradan there. Yəni from there istifadə etməyə ehtiyac yoxdur. I usually buy it there. I usually buy it there. Okay? There. Daha sonra diğer bir cümləmiz. Mən tez-tez bunun haqqında düşünürəm. Mən tez-tez bunun haqqında düşünürəm. Mən tez-tez I often düşünürəm, think bunun haqqında about it. I often think about it. I often think about it. I often think about it. Onlar orada yaşayırlar. Onlar yaşayırlar. They live orada there. They live there. They live there. Okay. Daha sonra mən məktəbə gedirəm.
Mən məktəbə gedirəm. Mən gedirəm. I go. Məktəbə getmək. Go to school. I go to school. I go to school. I go to school. Okey. Onlar da belə düşünür. Dikkat edin. Onlar da belə düşünür. Onlar da they also düşünür. Think. They also think so. They also think so. Onlar da belə düşünür. They also think so. Mən bunu her gün edirəm. Mən edirəm. I do bunu. I do it. I do it her gün. Every day. I do it every day. I do it every day. Sən çox yaxşı işləyirsən. Sən çox yaxşı işləyirsən. Sən işləyirsən. Yəni you. Sən işləyirsən. You work. You work. Diqqət eləyək. Biz bu W səsini V kimi oxumuruq. Work yox, okay? Wa, wa. I work, diqqət eləyək. Və yaxud da you work çox yaxşı, very well. You work very well. You work very well, okay? Diqqət eləyək mütləq. Mən bunu tez-tez edirəm. Mən tez-tez. I often bunu edirəm. Do it. I often do it. I often do it. I often do it. Mən tez-tez səyahət edirəm. Mən tez-tez səyahət edirəm. Mən tez-tez. I often seyahat etmek travel. I often travel. Okay. Mən bu musiqini beğenirim. Mən bu musiqini beğenirim. I like bu musiqini this music. I like this music. I like this music. Mən bu musiqini beğenirim. Okay. Mən bu mahnını beğenirim. Mesela için I like this song. I like this song. I like this song. Okay. Diğer bir cümlemiz. Mən səni sevirəm. Mən sevirəm. I love səni. You. I love you. I love you. Biz burada yaşayırıq. Biz burada yaşayırıq. Biz yaşayırıq. We live burada. Here. We live here. Və sonuncu cümlemiz bugünkü dərsimizdə. Mən orada işləyirəm. Mən işləyirəm. I work orada there. I work there. Okay. Və hələlik dərsimizin bu hissəsinə gördüyü və demək olar ki, bu qədər praktika etdiyi cümlələri yazdıq və bu cümlələri siz də təkrarən dərs izlədiyinizdə yazmağınızı istəyirəm. İndi isə keçə bilərik test qisminə və başlayaq yavaş-yavaş testlərimizə də baxmağa. Və artıq test qisminə keçid eləyəyim. So, test qismində belə eləyək. Birinci hissəni, birinci, yəni tək nömrələri mən eləyim. Cüt nömrələrinin cavabını isə siz yazın və bütöv cümləni yazın. Sadəcə variant deyil, bütöv cümləni yazın. Çünki bu sadəcə boşluq doldurma deyil, eyni zamanda bir praktikadır. Və birinci cümləmiz. We live in city. We live in hansı cavab? Təbii ki, which one is correct? We live in this city. We live in this city. Yəni, biz bu şəhərdə yaşayırıq. In it city ola bilməz. İşarə əvəzli istifadə olunur. We live in this city. Okey, ikini sizə buraxıram. Üçə keçirəm. Mən bunu, okey, yəni diqqət eləyək. Tərcümə eləməyə çalışdım. Təbii ki, hansı, which one is correct? Which one is correct? So. Və təbii ki, demişdi, feildən sonra, isimdən sonra feil gəlməlidir. Ona görə də this one is correct. I know it very well. I know it very well. I know it very well. Okey, dördü sizə buraxıram. Beşi eləyəcəm indi. Hətta beşi. I like. Təbii ki, it yox. I like this place. I like this place. Yəni, mən bu yeri bəyənirəm. Place yer deməkdir. I like this place. I like this place. Okey. Daha sonra altını sizə buraxıram. Təzdən 7-dən başlayırıq. I can. So, I can speak English. I can speak English. I can speak English. Buna dikkat edək. Bu
Burada yeni bir mövzu var aslında. Ama bunu biz tabii ki çok istifade olduğu için ben bu teste koymuşam. I can ne demekti? Ben bilirim. Yani ben bacarırım, ben bilirim. Bu manası var. Ben I can speak English. I can speak English. Bu can modal fiildi ve modal fiillerden sonra biz modal fiillerden sonra eğer fail gelirse o fail ile modal fiil arasında biz gelecek derslerimizi göreceği iki fiilin arasında biz to istifade ediyoruz. Ama modal fiillerden sonra fail gelirse biz onlar arasında hiçbir şey istifade etmiyor. Yani modal verbs plus verb. Ona göre de burada I can speak English diyoruz. I can speak English ve bu modal verbs derslerini de geçici ayrı ayrı da göreceğiz. Sadece olarak burada bunu başa düşer. I can speak English. Çünkü can demek olarak en çok istifade olunan modal verblerden biriydi. Ona göre de bunu bile. So 8'i size bırakıram ve geçireyim 9 ve 10'a. Burada da 9'u ben eleyeceğim. 10 sizindi. So man, I understand this lesson. I understand this lesson. Okay. Burada hansı cevap düzdü? Which one is correct? So I really understand this lesson. I really understand this lesson. Bu demek ki ben hakikaten bu dersi başa düşürüm. I very understand this lesson. Biz burada istifade edebilmeli. Çünkü really özü de bizde bir adverb. Yani bir zerfti. Ona göre de I really understand this lesson. Orada adeten bu da şahs evazliği ile fail arasında istifade olunur. I really understand this lesson. I very understand diyebilmeli. Yadınıza gelirse biz diğer cümlelerde deyirdi ki I understand it very well. Sonunda gelirdi. Very well. Dikkat edin, ona göre de I very understand diyebilmeli. I really understand this lesson. So buna esasen bunu da artık onu eleyebilirsiniz. Geçirin 11-12'ye. Dikkat edin. Okay. We like tabii ki bu language tekte olduğu için we like this language. We like this language. We like this language. 12'ni size bırakıram ve 13'e geçeyim. I often play bu oyunu tabii ki tekte olduğu için this game. I often play this game. I often play this game. So I hansı cevap düzdü? Tabii ki men de deyirdi. Ona göre de şahs evazından sonra gir. I also think so. I also think so. I also think so. Bu 15'i aslında ben burada 15'e etmeliydim. Ayıp yok. Bir şey olmaz. Dikkat edeyim. Burada bir megama dikkat edeceğim. Burada düzgün cevabımız I like traveling. I like traveling. Me, many veyahut da many demeydi. Onun gibi men olarak I like traveling istifade edilir. Ama eğer dikkat ettiyse burada like'dan sonra like fiilinden sonra gelen fiilimiz özüne ne alabı etti? ing alabı etti. Bazen ise like'dan sonra gelen fail özüne to elave edebilirler. Bunların da müayyen sebepleri var. Bunları da qeyd edəcək dərslərimizde. Sadece bir şey yadda saxlayın ki, eğer bir şey etmeyi çok sevirsinizsə, yani çok beğenirsiniz, çok hoşunuz gelirsə, o zaman I like traveling. Ondan sonra like'dan sonra failinizin sonuna ing getireceğiz. Okay? I like traveling. I like traveling. Okay? Mütləq bunu yadda saxlayın. Yine de 16'ını size bırakıram. 17'ini eleyeyim. So they onlar tabii ki düzgün cevabımız they think so. They think so. Onlar böyle düşünürler. They think so. 18'i size bırakıram. Dikkat edin. Bunun cevabını sizden gözleyeceğim. Daha sonra 19'a da bakak. I often see, ben testis görürüm. Neyi? I often see, tabii ki, these things. I often see these things. I often see these things. Yani bu şeyleri. Tabii ki şeyler cemde. Ona göre de bu, this yok. These istifade olunur. 20'ye de bakın. Artık bunun da cevabını sizden gözlüyorum. So,
Diğer derste görüşme ümidiyle ümit edirəm ki dersimiz faydalı oldu. Ola bilsin bu ders biraz mən özüm de heyecanlıyam. Buna göre de sizden özür istedim. Bu ders nispeten uzun çekti. Ama yine de derslerimiz böyle olacak. Kısa olmayacak. Maksimum buna dikkat edelim. Cümlelerimizi bir deftere yazaq. Neyin niye böyle olduğunu sorgulayaq. Başa düşmeye çalışaq. Ve tabii ki dersimiz burada bitmir. Biz bu derslere devam edeceğiz. Eyni zamanda önümüzdeki dersten itibaren size ingilis dilinizi inkişaf ettirmek için bu dersten əlavə, çünkü bu ders sadece ve sadece gramatika ve cümle kurmağa əsaslanan bir ders. Ama artık diğer derslerimizde size bu dersten əlavə neler etmeli olduğunuzu. Çünkü sadece bununla bitmir. En azı gün ərzində, burada misal üçün mən maksimum 1 saat danışırsam, siz en azı gün ərzində buna 2, 3 ve hatta 4 saat sərf etmelisiniz. Okay? Ona göre de bunları işleyelim. Maksimum cümleleri yazalım ve başa düşelim ki niye burada ne işledi. Ve tabii ki önümüzdeki derslerin praktikalarında da bunu sizlere başa salmağa çalışacağım. Okay. See you guys. Görüşürüz növbəti derslerimizde.